مرحوم آقا بزرگ تهرانی کتابی یازم به نام از ذریع احوالات لماده یازم. اردا مرحوم شیخ سید احمد کربلایینون حالا که استاد مرحوم میرزا علی قاضی تبریزدون حالنده نقلیدی همسایی دی با هم حالاتنده نقلیدی که از نظر علمی نرتبه دیدی، از نظر معنوی نرتبه دیدی، نه حال واردی اوندن دی که دنیادن گدندن سورا بی دفعه عالم رویادا گردم مرحوم سید احمد کربلایینون یاپیشدم الیندن بو دورو بارماغین کیچی بارماغین سالدم الیمه دیدیلر چون مییتون کیچی بارماغین الیمده ساقلوسون نه sallasın deyər. Sıxdım əlimdə ta deyəm ki aləmdə nə var o aləm həqiqətdə mənə bəyan eləcəyin. Yavaş əlim çəkdi əlimdən çıxartdı. Çünki ruhlar qəvvidir də orar əzmədən rütbəyi ruhu qar. Çəkdi barmağın əlimdən çıxartdı dedi deməyəm. Dedim yalvarın dedi həlvay tən tənani ta nə xuri nə dani ged əllər riyazət da riyazət çək Allah qaf nə atsınız ya. Riyazet insan çeşse Allah kafını açar üzerine de. Çeşer üzerine. Ha behterin yol fena der ehli beyti de. Fena der ehli beyti. Behterin yol fena der mehabbeti Ebu Abdullah Hüseyin de. Bir defa ben bu etmen kitabını da görürsünüz bu merhum Hacı Resul Türk. Hacı Resul Türk kitabını görürsünüz. Tehran'ın lafları neymiş ha? Amma məhəbbət Əbu Abdullah Hüseyn söyürüb. Bu məclisə görə tərbiyyət olasan. Bu məclis mənası tərbiyyətdir. Nəinki adət ola insana, hey gələ ilə həmin adam ola. Məclisi roza görə insana tərbiyyət eləyə. Cavanlarımızı tərbiyyət eləyə, özümüzü tərbiyyət eləyə. Halatını oxumuşdum. O qəd gölümdən keçəydi bu... Kaş ki Tehran'a gidiydim məsələn, fikirliydim etmə şəhri reydə zatda dəfn eləyiblər. Həzrəti Əbdüləzizin qəbrinin kənarında dəfn eləyiblər. Mərhum Hacı Rəsul Türkçü, ki qəbrin gedəm ziyarət eləyəm. Münusu getmişdim qəbristanın nu, qumda. Orada məşğul idim, yağış yağdı. Neçə ləhzəyi mən İslamiyyəm özümü verdim divara tərəf, quşuya, quşuya. Ta getdim quşuya özümü yapışdırdım divara, ta İslamiyyəm. Yağış da qat oldu. Qat oldu, baxdım, gördüm, bir qəbr üstü dayanmışam, yazıb Hacı Rəsul Türk. Əcib. Mən arzu edəyim, gəlim qəbri istəyə. Bilməydim qumdadır, şəhid Allah. Ondan əlimi qoydum, Fatih oxudum. Bu Hacı Rəsul Türk cavanmış, amma dəhi Məhərrəm vardı olanda da günah eləməymiş. Demiş dəhi, səndən xəcalət çəkinən, laqəl bu əyyam-ı Məhərrəmi səfəri günah eləməcənən, şərab içməcənən. Gələymiş məclisdə, özə qaçıymış, çay paylaymış. Bir günüsü xulası məclisin heyəti olan mütədəyinləri narahat olurdu. Hər işi çıxışdan çıxı, 10 gün Məhərrəmlikdə qaçıyıb məclisdə, məclisdən çıxardı iqlər. O da quldur adammış, vəli, bir ehtiram məclisi Əbu Abdullah Hüseyn söz deməyik. Söz deməyik, çıxardı iqlər məclisdə. Söz deməyik. Amma bilməyəm o rəisi heyət gecə nə yuxu görək, yuxu sürdürək gedək, yalvarək qafsın deyək Rəsul Türkün, deyək Rəsul gəcindən cələsən zər. Sübh əvvəl vəxtdə o təəccüb edir, gecə mənim məclisindən qorlayıbsən, sübh əvvəl vəxtdə gələksən, cələsən məni çağırıysan, gərək deyəsən sirrinə mənədir. Deyək Rəsul, gecə aləm rüyada gördüm, getmişəm Kərbəlaya, xeymələr qurulubdur. İstəyəm mən də gedəm İmam Hüseynə qoşulam. Amma orada gördüm ki, bir dənə it dayanıbdı İmam Hüseynin qapısında nicəhbançılıq verir. Dayanıbdı o qapıda nicəhbançılıq verir. Hər kəs gəlir, qoymur. Mənlə də dərcir oldu, məni qoymadı. Mən o iti itələydim, axırda baxdım, gördüm Rəsul. O it sənsən, dayanıbsən İmam Hüseynin qapısında. Ondan deyə bir səs elədi özündən, məsələn, bir iç səsi çıxartdı özündən, nə elədi ondan? Orada da Hüseyn, məni qafımda itə qəbulləyib, sən bir də Rəsul günah eləməz. Bir də günah eləmərəm. Elə burada tövbə eləyəm. Bir də bir kəs görməz Rəsul Türk günah eləyə. Hüseynin qafısında məhəbbəti Əbu Abdullah Hüseyn karxani adam sazidir. Karxani insan sazidir. Burada gərək 10 gündə çörləsən. Yəni məraqil seyri sürücü qutarasan. Əgər iman 10 pilləsi vardı, bir dəhədə 10 pilləni teyyəliyəsən.
Gerek bu sırada bizim ağamız yine elimizden tutar apara. Ağamız vardı da. Ağamız vardı.